Hello children, salam uşaqlar. Bugünkü dərsimiz yeni 7 zif dərsliyindən səhifə 23-cü dərsdir. Bugünkü dərsimizdə bölmə 1 dərs 9-un tamamını sizin üçün veririk. Bugünkü dərsimizdə 3-cü, 4-cü, 5-ci və mistik detektoru analiz edirik. Gəlin sizin tapşırığınıza baxaq. Mən bu tapşırıqların cavabını dəftərə də yazmışam. Siz ilk öncə videonu saxlayaraq tapşırıqların cavabına baxın. Ondan sonra isə davam edək. İndi isə gəlin davam edək. Birincidə, the news was shocking. We shouldn't believe our ears. Deyir, bu xəbərlər çox şok edici idi. Biz öz qulaqlarımızı inana bilmədik. İkincidə isə, my grandpa was surprised to see all of his grandchildren on the farm. Mənim babam bütün nəvələrini fermada görəndə çox təəccüblənmişdi uşaqlar. Üçüncüdə isə I don't want to live here. This place looks so terrifying. Mən burada yaşamaq istəmirəm. Bu yer çox vahiməli görünür, qorxulucu görünür. Dördüncüdə isə stop making that noise. Bu səsi, yəni danışmağı kəsin. Qutaram bu səsi. It is annoying. Bu zəhlə tökəndir, bezdiricidir. Beşincidə isə we were all worried because Tim was very late. Bizim hamımız narahat olmuşduq. Çünki Tim gec qalmışdı. Biz bu tapşırıq edəndə bu qaydan yadımıza salmalıyıq ki, idi insana, ing isə cansıza aiddir. İndi isə gəlin dördüncüyə baxaq. Dördüncüdə biz to və enough-dan istifadə etməklə ulduzları yerini doldurmayıq. Baxaq. She is clever enough to pass the test. O, testi keçəcək qədər, yəni kifayət qədər ağıllıdır ki, o testi keçsin. Birincidə isə you are too sleepy to watch the film. Sən bu filmi izləmək üçün çox... Çox yuxulusan. Çox yuxulusan uşaqlar, burada bunlar da yazmalıydım. Çox yuxulusan. İkincidə isə they often take the school bus because it is too far to walk. Onlar tez-tez avtobusdan istifadə edirlər çünki çox uzaqdır məsafə. Üçüncüdə isə the meat is fresh enough to cook for dinner. Günorta pişirmək üçün yetərincə, kifayət qədər təzədir. Dördüncüdə isə your drawing is good enough to win the award. Deyir, sənin rəsimlərin ödülü qazanmaq üçün kifayət qədər yaxşıdırlar. Beşincidə isə my little sister is too frightened to see the dentist today. Mənim balaca bacım diş həkimini görəndə çox qorxdu uşaqlar. Beşincidə isə biz cümlələrin davabını öz ideyalarımızla tamamlamalıyıq. Biz də tamamlamışıq. Sizin də nəsə əlavə bir ideyanız olsa, yorumlarda yazmağı unutmayın. İndi isə gəlin baxaq birincidə. This book are interesting enough to share. Bu kitab paylaşmaq, yəni yetərincə maraqlıdır ki, paylaşmaq üçün. İkincidə isə it is too freezing outside to play football. Çöl çox dondurucudur futbol oynamaq üçün. Üçüncüdə isə the place is too terrifying to entertain. Bu yer çox qorxuludur əylənmək üçün. Dördüncüdə isə you should be brave enough to join army. Sən gələk kifayət qədər cəsur olasan ki, orduya qoşula biləsən. Beşincidə, these questions are too confusing to solve. Bu misal çox çaşdırıcıdır həll etmək üçün. Bu işarəni də uşaqlar tenisə bənzətməyə çalışmışam. Mr. Green is tall enough to play tennis. Deyir ki, tennis oynamaq üçün çox hündürdür uşaqlar. Kifayət qədər hündürdür. İndi isə artıq mistik direktora baxaq. Birincidə bizim vokabular səhvlərimiz var. Mən burada yenə dəftərsəyə göstərmək istəyirəm. Vocabulary səhvlərimiz var. Burada birincidə baxaq. It is enormous outside. Wear your warmest jacket. Deyir, çox nəhəkdir. Sən isti paltaran geyin. Sən isti paltaran geyin deyirsə, çox nəhəng yox, dondurucu olmalı uşaqlar. İkincidə isə I cannot stay in this house. It looks delighted. Deyir, mən bu evdə qalmaq istəmirəm. Bu çox məmnun görünür, yoxsa qorxulu görünür. Cavab, frightening, qorxulu görünürdür. Üçüncüdə isə, make a note before your long trip. Deyir, sən öz
Uzun seyahatinden sonra mürgüləməlisən. Mürgüləmə necə gedirdi? Make a nap yox, take a nap gedirdi uşaqlar. Dördüncü de isə all of the answers were correct and all the teacher felt freezing. Bizim bütün cavablarımız düz idi və müəllimimiz donmuşdu. Yoxsa uşaqlar sevinmişdi, məmnun idi, delighted olmalıdı. İndi isə grammar, qrammatika səhvlərimizə baxaq. Birinci de, we didn't know you were in the country, I felt. Deyir, mən bilmirdim ki, sən bu şəhərdəsən. Biz bilmirdikdik ki, sən bu şəhərdəsən. I felt so surprising. Mən özümü çox surprising, yoxsa surprised. Yəni, I insandır. It de insanlara aid olduğuna görə biz burada i-də artıracaq. I felt so surprised. Mən özümü çox təəccübləndim, yəni sən bu şəhərdə olduğuna görə. İkincidə isə, they asked for another room because they that for... Wasn't enough comfortable. Biz o bir tağa keçdik. Çünki bu yetərcə rahat deyildi demək istəyib. Enough comfortable yox uşaqlar. Comfortable enough olmalıydı. Buradakı kimi comfortable enough olmalıydı. Üçüncü isə stop and wait for your turn. Dayan və öz növbən gözlə. It is so annoying. Bu çox zəhlə tökəndi. Yəni, idi yox, ing olmalıydı. Çünki xasiyyət bildirir. Dördüncü isə you are young to attend an university. Üniversite. Deyirsən, universiteti davam etdirmək üçün çox gəncsən. Uşaqlar, siz fikir versəniz, burada young, to, iki dənə oldu və tələffüzdə mane oldu. Ona görə burada to, young olmalıydı. İndi isə gəlin qrammatik səhvlərimizə, yəni qrammatik yəndə hərf səhvlərinə baxaq. Burada siz fikir versəniz, grandma was worried about his future. Nənə onun gələcəyi haqqında çox endişəli idi türklər demişkən. Burada worried də burada y olmamalıydı. Y-nin əvəzinə y olmalıydı. Yəni bu cür səhvdir worried. Bu yazılış düzdür. İkincidə isə this film is too boring to watch with friends. Deyir, bu film dostlarla izləmək üçün çox sıxıcıdır. Gördüyünüz kimi bir dənə o ilə yazılıb, amma İki o ilə yazılmalıydı. Üçüncüdə isə what a fascinating place to visit this summer. Necə valehedici yerdir yayda səyahət etmək üçün. Siz fikir verdiniz, burada c-ni yazmayıblar. S ilə i-nin arasında c yazılmalıydı uşaqlar. Dördüncüdə isə Nick felt exhausted after today match. Deyir, Nick bugünkü maçdan sonra özünü tükənmiş hiss edirdi. Burada fikir versəniz, X hərfindən sonra H hərfi yazılmalıydı, amma yazmayıblar. Onun görə düzgün variantı bu şəkildə olur uşaqlar. Bugünkü dərsimizdə bu qədər. Kanalımızı bəyənib abunə olmağı unutmayın. Yorumlarda da öz fikrinizi yazmağı unutmayın. Biz sizi çox sevirik. Sağ olun, sağlamat qalın. Gələn dərslərimizdə görüşənə dək.